Paşinyan, ne oldu be? Geldi başıma bir kere, unutmadım ya bir kere, hatırladım da çok kere ve... Salam əsgər, 24 kəndimizə və Zəngilana bayrağımızı asan əllərinə sağlıq. Sənin qüdrətinin çatdığı yerə düşmənin xəyalları belə çata bilməz. Nasılsınız? Gadasını aldıklarım. İnsan çətin günü yaşayır, amma o çətin günü də kişi kimi yaşamaq lazımdır.